Xankəndi Şuşa yolunun üzərində yerləşən təpələrin birindəyik. Döyüşlərin qızğın getdiyi nöqtələrdən biridir bura. Amin də, Amin Musayev də elə bu istiqamətdə yaralanıb. Yerimi dəyişəndə güllə yarası aldım. O sitədən dəydi, buradan məni qabağa tulladı. Qabağa tulladı güllə məni və döyüş yoldaşıma dedim ki, şeydir, qışqırdım bir anlıq. Döyüş yoldaşıma dedim ki, mənim yaramı bağla da. O da əlini belə elədi ki, mən dedi, əlimi qabağa gətirə bilmirəm. Kürəyini göstərdi ki, kürəyi dolu qəlpə idi. Gözünü dedim, mənim gözüm, bu gözüm görmür, əllə belədir. Dedim, mənə baxanda burasında, gözüm burasında qəlpə girmişdi, qan axırdı. Dedim, mən dedim, heç nə yoxdur. Buranın sızılıbdır, yəqin görəcəksən, narahat olma. Və axırda da dedim ki, mənim atışma yedir. Döyüş atışma dedim ki, bu siqiqiyyət yandır mənə, mən gedirəm. Elə bildim, ölürəm də. Səqiqiyyəti yandırdı, küs su almışdım, özümdən getdim. Ayıldım ki, yanımda şəhid var, başımı onun üstə qoydum təzdən, yatdım. 3 gün demək olar ki, bu orada açıq ərazidə qalmışam. 3 gün ərzində başımı şəhidin üstə qoyub yatmışam. Hər gündə oyananda susuzluq məni çox şey edirdi. Otu qopardırdım, bu sərrər şehli olur. Dodağıma sürtürdüm ki, suyu onunla şey edeyim. Suyu onunla keçirdim susuzluğumu. Üçüncü günü idi, yox, əstəğfurullah, ikinci günü idi. Yaralandığımın erməni əsgərlərinin səsini eşitdim. Mənim sahəm şey deyəndə, rekaçlayan düşmüşdü. Bu harisə buralarda düşmüşdü, əlimdən düşmüşdü, mənim qabağa tulamışdı. Mən şəhidin sahəni şeylədim, yanında sahə var. Sağ zarajı təyədim, belə tutdum ki, dedim, indi gəlib mənə də atacaq. Atanda bir də mən ona vuraram, özümdən bərabər apararam. Mən tərəfə gəlmədilər. Danışa-danışa ata-ata hərrənirdilər. Mən tərəfə gəlmədilər. Üçüncü günü idi, halım dəhşətli dərəcə pis idi. Nə qədər istədim ki, aşağıya düşə bilim, sonra nəsə, heç olmasa gedə bilim, heç tür alındıra bilmirdim. Bir də gördüm, oradan, o tərəfdən kimsə gəlir. Gəlir, şey elədi. Məni gördü ki, çolun dibindən istəyirdi ki, çol suyu içəyəm, mən istəyirdim ki, onlar məni gördü. Mən silahımı zarjat elədim, təzən bunlar tərəfə atmaq istədim, silahım atılmadı. Atmaqda məqsəd mən onları olsa nişan alıb dəqiqliyinə vura bilməzdim o variantda. Sadəcə olaraq ateş atmaq istəyirdim ki, o məni vursun, onların əlinə düşməyim. Orada düşməyim. Gəldi, arxadan foranmışdılar, 2 nəfər mənim buradan tutdu. Mənə sürtdə də aşağı tulladı. Bu mənimdir. Qobdan bax. Burasına biz adımızı yazırdıq. Bunu bu şeylə ağ qələm yoxdur. Onun adı yazırdıq. Simliyə cazə yox idi bizdə. Simliyə yerinə. Pagon da kəsirdik. Mən simliyi görsən. Bu mənimdir. Bunu qanı görsən, qanama. Kiteri çıxartmışdınız? Kiteri çıxartmışdım mənimlə. Yaralanandan sonra çıxartdım kiteri? Yaralanandan sonra çıxartdım. İkinci gün soyuq idi hava. Bunu bir sözə yetər, belə ağzıma tərəfə örtürdüm ki, belə axşamlar sinmək üçün. Burada şəhidimizin puşlatına nə idi? Puşlatını istədim çıxardam, əynimə geyinəm. İnsan öləndə istər-istəməz bədən quruyur axı. Onu çıxardı, istədim qol səsini belə kəsəm, burasını da bu istəni kəsəm, onu əynindən çıxardam. Bir iki dənə belə deşik kimi belə şeylə o da sağın arxasında təmizləyən olur. Onun dəmiri var, ondan keçmək istədim. Sonra onu qucaqladım ağalım ki, bağışda səndən narahat elədim. Donsam da sənin əynindən onu çıxartmaram.